Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun layihəsinin böyük hissəsi zira aparılan işlər başa çatıb. Bunu Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun tikintisi layihəsinin ətraf mühit təsirlərinin qiymətləndirilməsinə dair ictimai dinləmədə layihə sənədinin hazırlayan şirkətin direktor müavini Azad Məcidov deyib. O bildirib ki, yolun tikintisinin gələn ilin ikinci yarısına qədər başa çatdırılması gözlənilir. Sözü gedən yol Zəfər yoluna paraleldir. Yolda 11 körpü çəkilib. 9-unun tikintisi başa çatıb. Yolun ümumi uzunluğu 80 0.73 kilometrdir. Yolda hərəkətin intensivliyi nəzərə alınaraq yolun 48-ci kilometr hissəsinə qədər dörd zolaqlı, Şuraa-ya qədər olan digər hissə isə altı zolaqlıdır. Statın sonu